Aksu'da ölümle nəticələnən yol qəzası baş verib. Hadisə Aksu Kürdəmir İmişli yolunun rayonun Muradlı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, rayonun Ərəb Sarvar kənd sakini 1992-ci il təvəllüdlü sürücü Elçin Bağırov idarə etdiyi Lada 21-10 markalı mini maşını ilə Kürdəmir istiqamətində hərəkətdə olarkən qəflətən qarşısına iri buynuzlu heyvan çıxıb. Sürücü idarə etməni itirib və yolun kənarında oturaq vəziyyətdə olan Muradlı kənd sakini 1965-ci il təvəllüdlü Asif Manafovun üstünə çıxıb. Asif Manafov hadisə yerində dünyasını dəyişib. Cəsəd müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Ağsu rayon şöbəsinə aparılıb. Faktla bağlı araşdırma aparılır. Ayşə Məmmədli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.